Cəbhədə gərgin döyüşlər başlayan gündən bugünə dək Ermənistan silahlı qüvvələri Azərbaycanın dinç əhalisini hədəf alır, mülki vətəndaşları top mərmiləri və raketlərlə atəşə tuturlar. Bugün oktyabrın 8-i döyüşlərin 12-ci günüdür. Sentyabrın 27-sindən bugünə qədər Ermənistan silahlı qüvvələrinin bölmələri Tərtər şəhərini və rayonun ətraf kəndlərini ağır artilleriya atəşinə tutur. Nəticədə 17 sosial obyektə və 351 evə ziyan dəyib, 80-dən çox ev tamamilə dağılıb, 37 mülki vətəndaş yaralanıb, 9 nəfər isə həlak olub. Düşmənin dinç əhalini atəşə tutmasına baxmayaraq, Tərtər şəhər sakinləri şəhəri tərk eləməyib, həyat öz axarı ilə davam edir. Thank you.